Salam əziz dostlar, Labranda bir yer var, yəni, burada balıq satırlar, adı Foreldir. Forel balıqları olur ancaq burada. Buranı da çəkim, YouTube kanalda paylaşacağım, siz də baxarsınız. Forel. Hamısı balıq deyir burada. Bunlar balığı tuturlar sudan, vedrəyə doldururlar. Neçədə kilo olsa biri? Nəsə? 15 manat. 15? 14 manat. Sonra balıqlar rəhmət gedəcəyini. Mək olsa 14 manat. Kürü yok lan içinde. Ama ben niyet almıştım sizden, temizledim çıktı. Çok balaza balaza. İriydi bundan. Diri diri kesir sana. Bu boyun zat değil ki, boğazı kesin. İsmimle fena, başım sivriye. Mənə balığın kilosu 14 manatdır, forel balığı. Yaxşı balıqdır, dadlı balıqdır. Nabrandadır. İndi bilmirəm, tapacaqsınız, tapmayacaqsınız Nabranda, amma kimə yaxınlaşsaq, soruşsaq, yeri göstərəcəyim. Dın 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 dın. O beş başkanlar da var da yine. Şəhərin prosesi necə keçir? Alma dərməyə icazə var. Alma dərmədir. Ha. Sən
Girişi burada giriş. Farelin girişi burada. Salatları hazır. Su hazırdı balığımız. Gəldik, balığımızı da aldıq. Sağ olun, salamat qalın.